Бүгін Москваның Лужники стадионында Қырымын Русия Бірлешмесінің 8-ci il dönümü münasibəti ilə böyük konsert proqramı keçirilib. Стадиона minlərlə Русиялы axın edib. Konsert proqramında Русияның tanınmış müğənniləri çıxış ediblər. Eyni zamanda Русия Президенті Владимир Путин də xalq qarşısında çıxış edib. O, Ukraynadakı hərbi əməliyyatlar haqda danışıb və deyib ki, çoxdandır ki, Русия xalqı арасында belə birlik olmayıb. Daha sonra o, Донбасста hərbi əməliyyatın məqsədi barədə danışıb və deyib ki, əsas məqsəd insanları soyqırımına xilas etməkdir. Putin Русияның Крымы və Севастополу inkişaf etdirmək üçün çox şey etdiyini, o yerləri alçaldıcı dövlətlərdən qorumaq lazım gəldiyini bildirdi. Daha sonra Putin Крымların neonasistlərə qarşı mübarizə apardıqlarını və çox düzgün hərəkət etdiklərini bildirib.